Bugün Milli Məclisin payız sessiyasının sonuncu plenar iclası keçirilib. İclasda əsas müzakirə mövzularından biri tibbi sığorta haqqında qanuna dəyişikliyin edilməsi ilə bağlı olub. Millət vəkilləri Dünya Azərbaycanlılarının Həmrəyliyi günü ilə bağlı müraciətdə qəbul ediblər. Millət vəkilləri 2018-ci il üçün sonuncu iclaslarını keçiriblər. Gündəliyinə 52 məsələnin daxil olduğu iclasda əsas müzakirə mövzularından biri tibbi sığorta haqqında qanuna edilən dəyişikliklərlə bağlı olub. Bu barədə məlumat verən millət vəkili Əhliman Əmiraslanov dəyişikliklərin 34 maddəni əhatə edən 5 yeni fəsildən ibarət olduğunu və burada həm də icbari tibbi sığortanın prinsip və qaydalarının müəyyən edildiyini bildirib. Belə ki, icbari sığortanın baza hissəsi üçün dövlət tərəfindən hər vətəndaşa görə 29 manat ayrılacaq. Amma əlavə hissəni bəzi vətəndaşlar özləri təmin etməlidirlər. İcbari tibbi sığortanın əlavə hissəsinə münasibətdə uşaqlar, tələbələr, əlillər, pensiyaçılar, dövlət ünvanlı sosial yardım alan ailələrin üzvləri, hamilə qadınlar, qismən ödənişli məzuniyyətdə olan qadınlar dövlət büdcəsi hesabına muzlu əməklə məşğul olan şəxslər işə götürənin və özünün vəsaiti hesabına, sahibkarlıq fəaliyyəti ilə məşğul olan fiziki şəxslər, mülki hüququ müqavilə əsasında işləyənlər isə öz hesabına sığorta ediləcəklər. İclasda iştirak edən İcbari Tibbi Sığorta Dövlət Agentliyinin sədri Zaur Əliyev bu sığorta növünün tətbiqi ilə səhiyyə xidmətlərinin keyfiyyətinin artması ilə yanaşı, səhiyyə işçilərinin də maaşının artacağını bildirib. Qeyd etmək istəyərdim ki, hal-hazırda bizim pilot layihədə bütün həkimlərimiz, elə həkimlərimiz var ki, 5000-6000 üzərində əmək haqları hal-hazırda alırlar və bunlar da bütün vergilər və pensiyonlu fond çıxıldıqdan sonradır. Və digər orta tibb işçilərində əmək haqlarında kifayət qədər yüksəliş olmuşdur. Millət vəkilləri iclasda Dünya Azərbaycanlılarının Həmrəyliyi günü münasibəti ilə müraciət də qəbul edib. Müraciətdə Qarabağın hər bir azərbaycanlının ağırlı yeri olduğu xatırladılıb. Bütün dünya azərbaycanlıları səylərini artırsalar, bu problemin həlli daha yaxınlaşa bilər deyə müraciətdə qeyd edilib. Daha sonra çıxış edən Milli Məclisin sədri Oktay Əsədov il ərzində görülən işlərə qısa nəzər salıb. Bu bir ildə parlament səmərəli fəaliyyət göstərmişdir. 31 iclas keçirmiş, 463 qanun qəbul edilmişdir. İl ərzində 45 ölkəyə 135-dən çox səfərlər həyata keçirilmişdir. Ümumiyyətlə desək, 2050 nəfər deputat və əcnəbi vətəndaş Milli Məclisə gəlib, Azərbaycanın parlamentin tanış olub, Azərbaycan fikirlər yaradıb və yetmişlər. Sonda Azərbaycan himninin səsləndirilməsi ilə payız sessiyasına yekun vurulub və millət vəkilləri tətilə yollanıblar.